Səfirliyimizin qabağında olan biabırçılıq. Saat 3-dən cəmaat buradadır. Və bir dənə vətəndaşımız bu vəziyyətdədir. Bu səfirliyin qabağında bu millətin günahı nədir belə dayanıbdır. Bilmək olar. Moskvada yaşayan bir qrup azərbaycanlı Azərbaycanın Moskvadakı səfirliyi qarşısında etiraz aksiyası keçiriblər. Həm yerlilərimizin etirazına səbəbi isə dərdlərinin dinlənilməməsidir. Onlar deyirlər ki, səfirlik maraqlanmır. Bizim millətin nümayəndələri burada necə dolanır, nə yeyib, nə içir. Növbədə olarkən hətta qəfildən bir həm yerlimizin halı pisləşib və elə həmin yerdəcə dünyasını dəyişib. Onun cəsədi saatlarca küçənin ortasında qalıb. Heç kim maraqlanmayıb ki, burada nə baş verir. Həmin dəhşətli görüntüləri sizlərə olduğu kimi təqdim edirik. Səfirliyimizin qabağında olan biabırçılıq. Saat 3-dən cəmaat buradadır. Və bir dənə vətəndaşımız bu vəziyyətdədir. Bu səfirliyin qabağında bu millətin günahı nədir belə dayanıbdır. Bilmək olar. Qırk dəqiqədən sonra səfirliyin işçiləri çıxıb bayra və dava döyürlər ki, çəkməyin, ayıbdır, biz meyidi aparaq içəriyə. 40 dəqiqədən sonra, meyid 40 dəqiqədir yerdədir. Xəsostvadakı millətə bax. Ürəyi sıxılıb da, bir də rəhmətə gedib Meyit qalıb 5 saatdır yerdə aparan yoxdur. Hələ gör, bizim axsaqqalı Rusun polisiyaları biabır edir. Bizim pasostvada hara baxır bilmir. Olaq Bülbül oğlu hələ oxuyur. Oxuyur. Xarub Bülbül festivalında oxuyur. Papa millətdən xəbəri yoxdur. Millət gör nə günü. Gör millət nə günü. Millətimiz nə günü. Pasostva qiymət verməyəndən sonra Qubustara nə deyək?